Gün orta saat 2'dir ve ARB24'ün canlı efirinde iş vaxtımız başlayır. Bu arada müxtəlif mövzulara toxunacağıq. Məsəl üçün, dünən Ermənistanın hərbi təxribatı var idi. Bu barədə geniş müzakirələrimiz olacaq. Bir də ötən gecə dəhşətli külək müşahidə olunurdu. Onun törətdiyi fəsadlarla bağlı da geniş danışmağa çalışacağıq. Ölkə və dünya gündəmindəki ən vacib məqamlara toxunacaq və sizi maraqlandıran məsələləri müzakirə edəcəyik. Canlı bağlantılarımız studiyamızın qonağı olacaq, amma əvvəlcə anonslara nəzər salaq. Dövlət sərhədində baş verən son gərginliyə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Ermənistanın hərbi qarşı durma yaratmaqda məqsədi nədir? Studiyamızın qonağı ilə bu istiqamətdə danışacağıq. Türk Şurasının 8-ci zirvə görüşündə təşkilatın gələcəyi ilə bağlı əhəmiyyətli qərarlar qəbul ediləcək. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu bu açıqlama ilə çıxış edib. Azərbaycanda Zəfər günü münasibəti ilə qəbul edilən amnistiya aktının icrasına başlanılıb. Bu akt amnistiya aktları tarixində ilk dəfə ibtidai istintaqı davam edən cinayət işlərinə də aid olunub. Güclü külək Bakıda bir sıra fəsadlar törədib, ağaçları və maşınları aşırdı, xəsarət alanlar var. Küləkli hava şəraiti nə vaxta kimi davam edəcək, iş vaxtında biləcəksiniz. İndi isə saatın əsas xəbərləri. Prezident İlham Əliyev noyabrın 11-də BP qrupunun baş icraçı direktoru Bernard Lunini qəbul edib. Görüş zamanı əməkdaşlığın perspektivləri ilə bağlı müzakirələr aparılıb. Bugün Milli Məclisdə gələn ilin dövlət büdcəsi zərfinə daxil olan sənədlərin müzakirəsi davam etdirilir. Layihəyə parlamentin hüquq siyasəti və dövlət quruculuğu, müdafiə təhlükəsizlik və korrupsiya ilə mübarizə, insan hüquqları, beynəlxalq münasibətlər və parlamentlər arası əlaqələr komitələrinin və intizam komissiyasının birgə iclasında baxılır. 2021-ci ilin döyüş hazırlığı planına uyğun olaraq raket və artilleriya qoşunlarının bölmələrində döyüş atışları icra edilib. Müdafiə Nazirliyindən verilən məlumata görə şəxsi heyətin səhra vərdişlərinin və praktiki bacarıqlarının artırılması məqsədi ilə keçirilən təlimdə artilleriya bölmələri cəmləşmə rayonlarına və ya rayonlarına çıxarıldıqdan sonra təyin olunmuş yerlərdə atəş mövqelərini tutublar. Bölmələr şərti düşmən hədəflərini sərrast atəşlə məhv eləyərək qarşıya qoyulan tapşırıqları müvəffəqiyyətlə yerinə yetiriblər. Ermənistanda müxalif qüvvələr etiraz aksiyası keçirib. Nümayişçilər hökumət binasına girməyə çalışıblar. Polis əməkdaşları ilə etirazçılar arasında toqquşma olub. Etirazçılar Nikol Satqındır şüarları ilə Respublika meydanında nəqliyyatın hərəkətini dayandırmağa cəhd göstəriblər. Aksiyada bir neçə müxalifətçi deputat və onların tərəfdarları da iştirak edib. Çexiya Başnaziri Andrej Babişin rəhbərliyi elədiyi hökumət istifa verib. Bu barədə Başnazir mətbuat konferansında elan edib. Andrej Babiş bildirib ki, istifa ərizəsini ölkə prezidenti Miloš Zemana təqdim edib. Yeni hökumətin formalaşmasına kimi Andrej Babişin vəzifələrini icra eləyəcəyi gözlənilir. Gələn il dünya koronavirusa qarşı peyvənd üçün istifadə olunan xüsusi tibbi şprislərin çatışmazlığı ilə üzləşə bilər. Bunu Dünya Səhiyyə Təşkilatının dərman və sağlamlıq məhsullarına çıxış üzrə baş məsləhətçisi Liza Hedman deyib. Onun sözlərinə görə, cari ildə dünyada 6,8 milyarddan çox COVID-19 peyvəndi vurulub. İllik istehsal olunan şprislərin sayı isə 6 milyard ədəd təşkil edir. Təşkilat rəsminin fikrincə, bütün dünyada bu tibbi ləvazimatın istehsalçıları İstehsalı artırmaq üçün bir yol tapmalıdırlar. Əgər vəziyyət düzəlməsə, istifadə və istehsal olunan tibbi alətlərin belə nisbəti artıq 2022-ci ildə qıtlığa səbəb ola bilər. Çatışmazlıq 1-2 milyard şprisə bərabər ola bilər. Bu ilin yanvar-oktyabr aylarında Azərbaycanda sənaye müəssisələri və bu sahədə fəaliyyət göstərən fərdi sahibkarlar tərəfindən 2021-ci ilin yanvar-oktyabr aylarında 2020-ci ilin müvafiq dövrü ilə müqayisədə 5,2%-dən çox sənaye məhsulu istehsal edilib. Dövlət Statistika Komitəsindən verilən məlumata görə, hesabat dövründə sənayenin qeyri-neft-qaz sektorunda məhsul istehsalı 20% artıb.
Güclü külək Bakıda bir sıra fəsadlar törədib. Noyabrın 10-unda müxtəlif saatlarda Su İdman Sarayı Bibi Heybət yolunda hərəkətdə olan 4 yük avtomobili güclü küləyin təsirindən aşıb. Nəticədə avtomobillərə maddi ziyan dəyib. Həmçinin paytaxtda 93 ağac və iri budaq sınıb. Bakıda hava şəraiti ilə əlaqədar 11 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Onlardan 5-i kişi, 6-sı isə qadındır. Xəbərləri diqqətinizə çatdırdıq. Digər istiqamətlərlə davam eləyək. Dünəndən başlayan güclü külək səbəbilə Azərişıq Açıq Səhmdar Cəmiyyəti gücləndirilmiş iş rejimində fəaliyyətini davam etdirir. Bakıda və regionlarda gücləndirilmiş iş və növbətçilik sistemi təşkil olunub. Öncədən ərazilərə əlavə mal material göndərilib və maşın mexanizmlərin cəlb edilməsi ilə bağlı tapşırıqlar verilib. Bu barədə qurumun mətbuat xidmətindən məlumat verilib. Bəzi ərazilərdə güclü külək ağacları, dam örtüklərini və kənar əşyaları xətlərin üzərinə aşırıb və bu qəzalara səbəb olub, nəticədə naqillər və dayaqlar yararsız hala düşüb. Dərhal əraziyə cəlb olunan qəza xidmətinin əməkdaşları müəyyən vaxt çərçivəsində bərpa işləri həyata keçirib. Gecə boyu fasiləsiz iş rejimində çalışan qəza xidməti əksər qəza yerlərini qısa vaxtda elektrik enerjisi ilə təmin edib. Bakı şəhəri üzrə demək olar ki, böyük qəzalar tamamilə aradan qaldırılıb. Regionlarda bir neçə ünvanda qəzaların aradan qaldırılması işləri yekunlaşmaq üzrədir. Azərişıq istehlakçılara müraciət edərək bildirir ki, elektrik enerji təhsizatı ilə əlaqədar qarşılaşdıqları çətinliklərlə bağlı 24 saat fəaliyyət göstərən və bütün ölkə ərazisini əhatə edən 199 çağrı mərkəzi ilə əlaqə saxlasınlar. Hava şəraitinin dəyişməsi ilə əlaqədar demək olar ki, bütün qurumlar iş başındadır və bədbəxt hadisələrin qarşısını almaq üçün bir qayda olaraq qabaqlayıcı tədbirlər görülür. Bunu Azərbaycan Dövlət Neft Şirkətinin İctimai Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov deyib. Onun sözlərinə görə şiddətli külək olanda açıq hissətlərdə aparılan işlər dayandırılır. Hava şəraitinin kəskinləşməsi ilə əlaqədar 70 işçimiz dənizdəki iş yerlərindən təxliyə olunmuşdur. Hazırda olan məlumata görə işçilərimizin vəziyyəti normaldır, hər hansı bir bədbəxt hadisə baş verməmişdir. Digər tərəfdən, təhlükəsizliyin uzun müddətli təmin olunması üçün də mütəmadi olaraq tədbirlər görülməkdədir. Belə ki, bütün dəniz platformalarında daimi təmir bərpa işləri aparılır, platformaların dayaq blokları bərkidilir, həmçinin işçilərin fərdi təhlükəsizlik qaydalarına riayət etməsi təmin olunur. Bunun üçün son dövrdə təhlükəsizlik üzərində, fərdi təhlükəsizlik üzərində nəzarət daha da gücləndirilib, bu istiqamətdə daha effektli nəzarəti təmin edən struktur bölmələri yaradılmışdır və aparılan bu cür uzun müddətli işlərin nəticəsidir ki, son dövrdə adətən hava şəraiti kəskinləşəndə ya nisbətən az sayda işçilərin təxliyəsinə ehtiyac yaranır, bəzi hallarda isə ümumiyyətlə işçilərin təxliyə olunmasına ehtiyac yaranmır. Ötən gecə çox dəhşətli idi külək, çox sürətlə əsirdi. Sözün açıq, mən diqqətlə izləyirdim sosial şəbəkələri. Ən çox işıqların sönməsi ilə bağlı problemlər qeyd olundu. Bir dəfə yol nəqliyyat hadisələridir. Yollarda avtomobilin bir fotonu gördüm. Yük avtomobili mini avtomobilinin üzərinə aşmışdı. Elə küləyin sürətlənməsindən az sonra o həmin hadisə baş verdi. Sözün açıq, bir dənə qazla bağlı problem görmədim. Adətən hava soyuyanda, küləkli hava şəraitində qazın təzyiqinin azalması ilə bağlı insanlar başlayır şikayət etməyə. Bu dəfə işıqla bağlı, bir də bəzi binaların fasadlarından müəyyən üzlüklər qopub düşürdü küləyin təsirindən. Şükür ki, bu ötən gecəni yaxşı qurtardıq, amma bir nəfər bildiyimə görə xəsarət alıb, qarın layihəsindən bu xəsarət alıb, xəstəxanada həkimlər ilkin yardımı göstəriblər, vəziyyəti yaxşıdır bildiyimizə görə. Davam edək. Milli Məclisin noyabrın 5-də 8 noyabr zəfər gününə həsr olunan amnistiya aktının icrasına başlanıldı. Amnistiya aktı ilə bağlı komissiya və işçi qrupu yaradılıb. Amnistiya tətbiq olunan şəxslərin əvvəlki məhkumluqlarının olub-olmaması yoxlanılır. Amnistiya aktının imzalandığı günün səhərsi, yəni noyabrın 6-sında penitensiyar xidmət üzrə 36 nəfər məhkum azadlığa buraxılıb. Bugünə qədər ümumilikdə penitensiyar xidmət üzrə 101 nəfər məhkuma amnistiya aktı şamil olunub. Amnistiya aktı 70-ə yaxın qadın məhkuma və 6 yeniyetməyə şamil olunacaq.
penitensiyar müəssisələrdə hər bir müəssisədə komissiya yaradılmış, komissiyalar tərəfindən amnistiya aktı şamil olunan məhkumların siyahısı baş idarəyə təqdim edilmiş. Bundan əlavə, qeyd etmək istəyirdim ki, bizdə əlavə bir nəzarət mexanizmi də var. Biz informasiya bazasından istifadə etməklə müəyyən maddələri də bir daha yoxlayırıq və mən demək olar ki, bir mənalı şəkildə demək olar ki, amnistiya aktı da şamil olunan, lakin tətbiq olunmayan məhkum olması mümkün deyil. Bu məsələlər çox ciddi nəzarətdə saxlanılır. Yerlərdə, penitensiyar müəssisələrdə komissiyaların fəaliyyətinə də baş idarədə fəaliyyət göstərən işçi qrup müvafiq komissiya tərəfindən nəzarət olunur. İndi keçirik digər bir mövzumuza, Ermənistanla bağlı olan mövzuya. Bayaq da sən də qeyd etdiyin kimi Ermənistanın dünən bir bəyanatı, yalan informasiyası yayılmışdı. Daxili İşlər Nazirliyi həmin bəyanata mən cavab da verdi. Müdafiə Nazirliyi. Daha doğrusu, Müdafiə Nazirliyi cavab verdi. Ümumiyyətlə, Ermənistanın bu cür təxribatçı bəyanatları, informasiyaları həm müharibədən əvvəlki dövrdə, həm 44 günlük müharibə dövründə və müharibədən sonraki dövrdə də baş verir. Nəyə görə bunu edirlər? Səbəbi nədir? Bu məsələ bu cür davam edərsə, hara gedəcək? Bu məsələləri müzakirə edəcək. Studiyamızın qonağı Nazim Cəfərsoy politoloqla. Xoş gəlmişsiniz, Nazim bəy. Xoş gəlmişsiniz. Salamlayırıq sizi. Nazim bəy, nataraz açıqlamaları bir tərəfə, bir müddət sakitçilik olur, bir də görürük 60-70 nəfər erməni hərbi qulluqçuları gəldilər Qaragöl ərazisinə ki, burada biz məskunlaşacağıq və ya xidmət aparacağıq. Dünən Müdafiə Nazirliyinin açıqlaması da oldu. Azərbaycanlı hərbçilər, həmin hərbçiləri, erməni hərbçiləri zərərsizləşdirdilər, necə deyərlər və Rusiyalı sülh məramlı qüvvələrin xahişi ilə onların geri qayıtmasına imkan yaratdılar. Nədir bu 2 həftədən, 3 həftədən bir baş verən təxribat? Nəzərə alsaq ki, bu səhər İrəvanda müxalifətin etiraz aksiyası da olub. Bilsiniz, mən ümumiyyətlə proseslərə, yəni, bu cür proseslərə, mən düz məntiqlə baxmanın çox doğru bir nəticə verməyəcəyini düşünürüm. Yəni, bu oldu, qarşılığında bu oldu, bu oldu, qarşılığında bu oldu. Yəni, məsələ o qədər sadə deyil. Əslində, bölgədə son 100 il içərisində Ermənistan-Azərbaycan münasibətlərini dəyişdirə biləcək, ümumiyyətlə, son 200 ildə Cənubi Qafqazdakı geosiyasi balansı dəyişdirə biləcək, hətta Rusiya-Türkiyə münasibətlərində son 500 illik paradigmanı dəyişdirə biləcək proseslər Qarabağ mərkəzli gedir. Hal-hazırda baş verən hadisələr əslində olur. Dolayısıyla bu qədər mürəkkəb bir proses istər-istəməz özü içərisində çox ciddi ziddiyyətli və ziddiyyətli prosesləri və eyni zamanda müxtəlif sabotajları və müxtəlif reaksiyaları bərabərinə getirəcək. Birinci tərəfi bu. İkinci tərəf bizim hamımıza çox yaxşı məlumdur ki, bu Qarabağ işğal prosesi ilə bərabər regionda belə bir müxtəlif tendensiyalar yaradı. Bu tendensiyalardan biri də oydu ki, məsələn, bir tendensiya oydu ki, beynəlxalq güclərin Qarabağ siyasəti üst-üstə düşürdü və hamısı işğal edilən Azərbaycanın ərazi bütövlüyünün tanınmaması üzərinə və ya onun təmin edilməməsi üzərinə qurulurdu və bir başqa məsələ də ondan ibarət idi ki, bütün aktyorlar regionda, Türkiyə istisna olmaqla, regionda proseslərin başqaları tərəfindən həllinə imkan verməyə çalışmırlar. Məsələn, düşünürdünüz ki, bir dövrdə, məsələn, hansısa formada həll olmasını Rusiya qabağa düşürdü, bir də gördünüz, o iş digər aktyorlar tərəfindən, bunun içində İran da ola bilər, bunun içərisində Qərbin müxtəlif ölkələr də ola bilər, gördünüz, bu prosesi sabotaj edirlər. Bir müddətdən sonra Qərb, yaxşı yadımızdadır, Kiyves ya da Fransadakı görüşmələr filan görürdük ki, tam tərsi bir vəziyyət yarandı. Bunun hətta bu özdə sadəcə diplomatik məsələlərində olmur. Məsələn, eyni proseslər Ermənistanda hətta terror aksiyaları ilə nəticələnən proseslərlə də müşahidə olundu. Dolayısıyla bu hal-hazırda mən baş verən hadisələri də o hadisələrin bir bənzər eləyim. İndi Rusiya ilə Türkiyə düşüb qabağa bu prosesdə. Başda İran və Qərb ölkələr olmaq üzrə bu prosesin kənarında qalıblar. Onlar bu prosesə müdaxilə olmaq istəyirlər. Baxın, bundan qısa bir müddət əvvəl tam konyunktura yaranmışdı ki, Azərbaycanla Ermənistan artıq müəyyən müzakirələrdə müəyyən bir məhəllə etsilər. Tap, ortaya İran çıxdı, İran böhranı, tirlər, mirlər, aləm qaçdı bir-birinə. İran Xarici İşlər Naziri, Moskva, Bakı, İrəvan, nəticə
Nəticədə hər tərəfdən Ankara daxil olmaq hamısından müəyyən mesajlar aldı. Hətta bu Moskvadan alınan mesajlar çox adamı da sürpriz elədi ki, Moskva Tehran'a res çəkdi ki, siz niyə belə edirsiniz? Hətta Azərbaycanın müəyyənmədi mövqeyini də müdafiə elədi o proseslərlə bağlı. Baxın, eyni mənzərə burada da yanar. Baxın, bu son hadisə ki var, 60 nəfər erməni silahlısının o regionda olması hansı konjunktura da gündəmə gəldi? Demilitarisiya və demarkasiya prosesləri ilə tam da müzakirə olunacağı və ondan bir gün qabaqda nə oldu? Belə bir gözlənti, hətta faktoloji ortaya çıxmışdı ki, Kreml sözcüsü tərəfindən açıqlama vermişdi ki, video konferans formatında üç tərəfli görüş olacaq. Amma olmadı. Baxın, bunu da biz eşitdiyimizə görə, mətbuatda yazılanlara görə deyirəm, buna da etiraz eləyən, səhv etməmsə, rəsmi yox, qeyri-rəsmi etiraz eləyən Nikol Paşinyan olub. Yəni, bu görüşün keçirilməsini istəmir. İndi burada mənzərə nətərdir? O dediyimiz proseslər, xüsusən Ermənistan mərkəzli, burada niyə bu cür təxribatlar gəlir? Çünki bir, Ermənistan uduzan tərəfdir. O çox maraqlıdır ki, vaxtı uzatsın müəyyən mənada. Özünə daha az zərər verə biləcək, öz marağına daha uyğun ola biləcək bir şey həyata keçirsin. Bu bir. İkincisi, Ermənistandakı revanşist qüvvələr ola bildiyincə bu prosesi uzatmağa çalışırlar, gecikdirməyə çalışırlar. Üçüncüsü, Ermənistanın içərisində müəyyən dairələr var ki, bunlar xaricilə çox yaxın əlaqəlidir. Bu xaric sadəcə Rusiyadakı müəyyən dairələrlə əlaqəlidir. Onlar maraqlıdırlar ki, bu proses sabotaj olunsun. Qərbdə müəyyən dairələrlə əlaqəlidir ki, maraqlı ki, bu proses sabotaj olunsun. Dolayısıyla və nəzərə alaq ki, Paşinyan sistemə o qədər hakim deyil. Və dolayısıyla bu dörd maraq üstə düşəndə ortaya o cür təxribatlar çıxır. Və bu təxribatlara baxın, nə oldu? Mənzərə belə oldu. Mənim şəxsi qənaətim bu üçlü görüşmənin sabotaj eləyənlər Ermənistanın içərisində bir, Moskvada müəyyən dairələr var ki, ermənipərəst, imperial iddiaları olanlar, bunlar istəyirlər ki, bu proses baş tutmasın. Kremli bir nevi sabotaj eləyirlər. Onlar Ermənistanda çox güclüdürlər, ordu içərisində xüsusən güclüdürlər. Bunu biz bilirik. İkinci xətt, Ermənistanın siyasi rəhbərliyi içərisində çox ciddi bir prosesi, bir qərb hissəsi var. Və onlar da bu prosesin sabotaj edilməsindən, bu prosesin gecikməsindən yanadılar. Baxın, burada Rusiyadakı imperial iddiası olan ölkələr, dairələrlə qərbdə bu prosesi sabotaj edilməyən dairələrin maraqları üst-üstə düşür, taktiki maraqları. Və onlar bu prosesi sabotaj edilər. Baxın, sabotaj edilədilər, video format olmadı. Onlar sabotajı necə həyata keçirdilər? Tam da hansı mövzuda anlaşılacaqdı? Demarkasiya ilə bağlı mövzuda. O mövzuda görüş ertələndi, dediyiniz kimi Ermənistan tərəfindən, prosesi elə tələblər ortaya qoydu ki, mənim işimə görə ləngitdilər və arxasınca da bir həmlə eləyib, biraz da prosesi gərginləşdirib, ora silahlı güc gəlirdi. Amma nə oldu? Qarşılığında da cavablar gəldi axı. Bir, Azərbaycan tərəfi. Bu nəyə qarşı olurdu? Üçlü formata qarşı. Azərbaycan tərəfi nə elədi? Azərbaycan tərəfi hərbi həmlələrini elədi, onları zərərsizləşdirəcək formata saldı və elə bir vəziyyət yarandı ki, Ermənistan Rusiyanın prosesə qatmaq məcburiyyətində qaldı. Mən bu baş verən hadisələri Rusiyanın vasitəçiliyi ilə Azərbaycan və Ermənistan arasındakı bu prosesi Türkiyədə dəstəkləyir. Ona mani olma cəhdi olaraq xarakteriz edir və maraqlıdır. Burada proseslər sabotaj olunub, proses gecikdirilincə tam deyiniz önəmdə Minsk qrupunun digər həmsədirləri Azərbaycan Xarici İşlər Nazirliyi ilə görüşürlər. Fransa fəallığı ilə Azərbaycanla Fransa arasında müzakirələr başlayır. Tam o dönəmdə Fransanın da muhtəmələn vasitəçiliyi ilə Azərbaycanla Ermənistan Xarici İşlər Naziri arasında bildiyiniz Parisdə görüş oldu. Üçü görüşüblər. Bəli. Fransa Xarici İşlər Naziri. Yəni onların vasitəçiliyi ilə. Çox maraqlı görürsünüz. Azərbaycan, Ermənistan və Rusiyanın vasitəçiliyi ilə Türkiyənin dəstəklədiyi bir süreç mani olunur. Arxasından qərbdən yeni bir təşəbbüs gəlir. Təbii ki, bunun Azərbaycan üstünün üstünlükləri də var. Çünki biz manevr qabiliyyətimizi artırırıq. Bir tərəfdə Qərb, bir tərəfdə Rusiya və bizim üçün maraqlı olur ki, görək kim bizə nə təklif edəcək. Bunun bizim üçün üstünlükləri var təbii ki. Nasib bəy, siz qeyd edirsiniz ki, bu cür təxribatlarda əlbəttə xarici o dairələrin rolu danılmazdır, var. Lakin Azərbaycan cavab verəcəyi təqdirdə zərbəni alacaq tərəf Ermənistandır. Ermənistanın nələr gözləyir Azərbaycanın bu cür təxribatlara cavabı olacağı təqdirdə? Baxın, əslində bu cür təxribatların bir tərəfi dedir ki, qarşı tərəfi təhrik eləyəsiniz, qarşı tərəf o təhrikə cavab versin. Beləcə, bu ikili proses, elə bir ki,
tonqala benzin tökmə. Alovlanma, alovlanınca nə olur? Ermənistan tərəfində Azərbaycana yönəlik nifrət artır, onsuz da var olan. Azərbaycan tərəfində Ermənistana yönəlik negativ reaksiya yüksəlir. Dolayısıyla hər iki ölkənin rəhbərlərinin prosesi müzakirə eləməyə ilə bağlı manevr imkanları azalır. Çünki Azərbaycan tərəfindən deyirlər ki, məsələn, siz nə edirsiniz Azərbaycan cəmiyyətində? Ermənilərlə razılaşmaq olmaz, masaya oturmaq olmaz, bu tendensiya artır. Ermənistan tərəfində yenə eyni şəkildə. Bax, bu proseslər olarkən də hər iki tərəfdə Rusiyaya qarşı antipatiyanı artıran yeni təhrik ünsürləri meydana gəlir. Məsələn, nə olur? Azərbaycanda Qarabağ bölgəsində əlaqəsiz bir şəkildə Azərbaycan cəmiyyətinin çox ciddi haqlı reaksiyasına səbəb olan nə olur? Rusiya abidələri açılır, əlaqəsiz bir şəkildə. Bu təbii ki, nə yaradır? Azərbaycanda Rusiyaya qarşı haqlı negativ reaksiya yaradır. Eyni şəkildə, tam eyni dövrdə, nə olur? Ermənistanda da Rusiya əleyhdarı mitinglər başlayır və o Rusiya əleyhdarı mitinglər xüsusən iki şey yaradır. Bir, Ermənistan hakimiyyətinin manevr imkanını daraldır, plus Kremlində, Moskvada çox ciddi reaksiya tərəfdarı, reaksiya yaradır ki, narahatçılıq yaradır. Bu, bir neçə istiqamətdən bəlkə ziddiyyətli və mürəkkəb görünəcək bir prosesdir. Amma nəticə nəyə xidmət edir? Nəticə Azərbaycanla Ermənistan arasında normallaşma prosesini inkişaf elətdirəcək, normallaşma prosesini inkişaf elətdirəcək addımları əngəlir. Məsələn, çox maraqlı bir açıqlama oldu. Tam bu proseslər belə olanda Zaxarova yeni açıqlama elədi ki, biz 3+3 formatında müzakirələrin davamında çox maraqlıyıq. Baxın, onlar da Kremldə bu məsələni çözür, çünki onlar da işin arxasına da baxırlar. Çünki bir səhnənin önü var, bir səhnənin arxası var. Prosesi doğru anlaya bilmək üçün səhnənin önü ilə bərabər səhnənin arxasını da görmək lazımdır. Düşünürəm ki, Azərbaycan da, yəni cəmiyyətin təbii belə bir dərdi olmalıdır, cəmiyyət zaten belə düşünmək zorunda da deyil, vətəndaş. Amma düşünürəm, ekspertlər xüsusən qərar verici prosesdə iştirak edən dövlətin əlaqədar qurumları və şəxsləri sadəcə mənzərənin önünü deyil, arxasını da görüb ona görə tədbir almalıdır. Yəni, bu məsələdə xüsusi həssaslıq tələb edilir. Yaxşı, gəlin bunu da danışaq. Onsuz da 2-3 dəqiqə qalıb söhbətimizin sonuna. Dediniz, pərdənin arxası daha maraqlıdır. Yaxşı, pərdə arxasında siz nə görürsünüz? Prosesləri necə təsəvvür edirsiniz? Pərdə arxasında həm Rusiyada, həm Ermənistanda, həm Minsk qrupunun digər üzvlərində, həm də İranda. Bu proseslərdən çox ciddi narahatçılıq var. Bu narahatçılıq bəzən pərdənin önünə açıq şəkildə çıxır. Yəni, birdən görüşərlər, razılığa gələrlər narahatlığı. Bu da yeni bir şey də deyil ki, bu davamlı olur. Bax, təsəvvür edin ki, eyni mənzəri ilə. Bu yeni də bir şey deyil. Baxın, İran 92-ci ildə may ayında özünü güclü aktör sayıb prosesin içində girəndə nə oldu? Tam biz ermənilərlə Tehranda görüşürdük. Şuşa getdi. Şuşa ilə Laçın getdi. Bu əslində sadəcə həm də İrana mesajıdır ki, bu sənlik deyil, kənara çəkil. Kiyves görüşmələrində bir müəyyən bir şey oldu aləm qarşı birbirindən. 99-cu ildə tam Azərbaycanla Ermənistan razılaşırdı Amerikalılar vasitəsilə. Parlamentdə tez oldu da 28 şey. Parlamentdə baskın oldu, nə qədər adam vuruldu və sadəcə ondan qalmadı. Azərbaycanda da o sülh prosesini burada kurasiya eləyən aşağı komanda, baxın, Eldar Namazovudur, Tofiq Zülfüqarovudur, yəni o komanda burada istifa elədilər. Çünki o qədər böyük təzyiqlər oldu ki, o qədər böyük təzyiqlər oldu ki, Ermənistanda o cür şey yox, bizdəkilərdə tam eyni dövrlərə rəhk gəldi. Yəni, pəndənin arxasında əvvəllər nə idi? Bu iş Moskvada sadəcə indindən fərqi nədir? Əvvəllər bütün aktorlar, indi burada Moskvanın mövqeyi regionda konstruktiv mövqeyə doğru, Kremlin mövqeyi daha yaxınlaşıb. Ancaq hələ də Moskvada bu qərardan, Moskvanın, Putinin bu mövqeyindən narazı olan kütlələr var və ciddidir, bürokratiyada çox ciddi qüvvələr var və bunlar 200 illik Rusiyanın bölgə siyasətinin dəyişməsinə çox ciddi müqamət göstərirlər. Çox ciddi müqamət göstərirlər. Yeri gələndə Moskva üzərindən gücləri çatmayanda da, xüsusən Ermənistan üzərindən, çünki Ermənistan onlar üçün daha rahat hərəkətə biləcək yerdir. Zaman-zaman da Azərbaycandakı müəyyən dairələr üzərindən prosesi sabotaj eləməyə çalışırlar. Bax, pərdə arxasında bu mənzərə var. Maraqlı yanaşmadır. Çox sağ olun, təşəkkür edirik. Mən təşəkkür edirik. Mövzəsi də çox genişdir, vaxtımız çatmır, deyiniyək.
Bizim studiyamızın qonağı Nazim Cəfər Soy politoloq idi. Biz onunla Ermənistanın törətdiyi təxribatlar barədə, bunun Ermənistanın necə nəticələnəcəyi barədə müzakirələr aparıldı. İndi bizim bir canlı bağlantımız olacaq. Küləyin fəsadları ilə bağlı Nərmin Kərim bizimlə birbaşa canlı bağlantıdadır. İstəyirəm onunla qoşulaq və paytaxtda küləyin törətdiyi o fəsadları elə özü danışsın. Salam Nərmin, hər vaxtın xeyir. Hər vaxtın xeyri olsun Aynurəm, hər vaxtın xeyri olsun Rəhman. Bəli, dünən, belə deyək, günorta saatlarından başlayaraq küləyin şiddətlənməsi artıq axşama doğru daha sürətli hava olması Bakının bir sıra qəsəbələrində, eyni zamanda bölgələrdə müəyyən fəsadlara yol açıb ki, hazırda da biz Biləcəri istiqamətində məhz küləyin fəsadını görürük, uşaq bağçasının həyətindəyik və elə operatorumun da göstərdik ki, məhz burada ağac dibindən aşaraq elektrik naqillərinin üzərinə düşüb və hazırda ağacın kəsilməsi istiqamətində müəyyən işlər görürlər. Bakı Şəhəri Yaşıllaşdırma Təsərrüfatı Birliyinin əməkdaşları. Düzdür, çox yaşlı ağac olsa da bir o qədər də quru olmadığı deyilir ağacın, amma məhz küləyin sürətindən ağac tam kökündən aşıb. Amma deyim ki, daha hansı ərazilərdə bu cür hallar var, bu barədə istəyirik ki, Yaşıllaşdırma Təsərrüfatı Birliyinin baş mühəndisi Cavanşir müəllim. Cavanşir Məmmədovla həm söhbət olaq, xoş gördük sizi Cavanşir müəllim. Birinci bu ərazidən danışaq, dərhal sonra isə hansı ərazilərdə bu cür faktlar var, bundan bağlı danışaq. Məlum olduğu üçün dünən axşamdan əsən külək, saatda 70-75 km sürətlə əsən külək şəhər ərazisində yaşıllıqlarda müxtəlif fəsadlar törətmişdir. O cümləcən də bu gün Biləcəri rayonunda, Biləcəri qəsəbəsində gördüyünüz ağac, iri gövdəli ağac küləyin sürətindən, təsirindən dözə bilməmiş, aşıb düşmüşdür. Elektrik xəttinə ziyan toxunmasına baxmayaraq elə bir ziyan törətməmişdir. Tərəfimizdən o yuxarıdan hissə-hissə kəsilərək, təhlükəsizlik qaydalarına əməl olunaraq kəsilib götürülür. Bir dənə bu da deyil, ümumiyyətlə şəhərin müxtəlif ərazilərində, əsasən Yasamal rayonunun ərazisində daha çox fəsadlar törətmişdir. Bizim tərəfimizdən, briqadalarımız tərəfindən, ayrılmış briqadalar tərəfindən bütün rayonun, şəhərin ərazilərində belə fəsadlar aradan qaldırılır. Orada ağaclar, yaşlı ağaclar mı idi mi, quruydu mu bu vərdə? Şəhərdə əsasən yaşlı ağaclar, eyni zamanda yaşıl kütləsi çox olan ağaclar. Əsasən qovaq və sərv ağacların aşıb düşməsinə səbəb olur külək. Çox təşəkkür edirik Cavanşir müəllim ətraflı məlumat üçün və bir məlumatı da qeyd eləmək istəyirəm Aynurə və Rəhman. Elə bildirildik ki, naqilə hər hansı bir fəsad törətmədiyindən elə ərazidə elektrikin verilişində də hər hansı bir məhdudiyyət yoxdur. Bu barədə də məlumat aldıq. Amma ümumən çatdıracaqlarımız bundan ibarət idi Aynurə və Rəhman və buyurun söz təkrar sizdədir. Çox sağ ol, Nərmin, minnətdarıq sənə bu məlumatla bağlı, məsələ ilə bağlı geniş danışdın və rəsmi şəxsi də danışdırdın. Yəqin ki, güman edirəm, bilmirəm o proses əslində necə tənzimlənməlidir, amma vaxtı-vaxtına bəlkə ağaclar budansa şəhərdə, yollar kənarında, o ağırlıq kütləsi çox olmaz və külək əsəndə də, bilmirəm, bəlkə də yanılıram, amma... Amma Nərminin dediyi ağac özü də qeyd etdi ki, çox qurumuş ağac deyildi. Yəni, yaşlı ağac olsa da qurumuş ağac deyildi. Hər halda olacaq hadisəyə qaçılmazdı, hadisə baş verib, amma düz qeyd edirsən ki, şəhərdə kifayət qədər qurumuş və budanmamış ağaclar var. Hətta qurumayan ağacı da budamaq mümkündür, onu sadəcə işin peşəkarları etməlidirlər ki, ağaca xətər yetirməsinlər. Rəhman, bir məlumat var elə məktəblərdəki küləyi nəticəsində dəyən ziyanla bağlı. 11 məktəbin adı qeyd olunur ki, dam örtüyü, pəncərə, fasad və hasarlarında bir sıra fəsadlar yaranıb, ağacların aşması nəticəsində, budaqların qırılması nəticəsində müvafiq işlər görülüb, zəruri təhlükəsizlik tədbirlərinin təmin edilməsi ilə əlaqədar müvafiq mütəxəssislər əraziyə cəlb olunublar. İndi biz Fövqəladə Hallar Nazirliyinə küləklə bağlı daxil olan müraciətlər ətrafında söhbət eləyəcəyik. Fövqəladə Hallar Nazirliyinin sektor müdiri Ehtiram Xəlilov birbaşa bağlantıda bizi gözləyir. Ehtiram bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir.
Hər vaxtınız xeyir olsun, hər vaxtınız xeyir olsun. Dünən gün ortadan sonra artıq külək şiddətlənməyə başladı. Gecəyə doğru ən yüksək şiddətini bizə göstərdi. Əyani sübutlar da elə yollarda baş verdi, gördük bunu. Müraciətlər necə? Hansı səpkidə oldu? Nə qədər müraciət olub? Və bu müraciətlərin neçəsinə baxılıb, neçəsi həll edilib? Bildiyiniz kimi, dünən gün orta saatlarından, yəni günün ikinci yarısından başlayaraq, ölkə ərazisində, xüsusən də Bakı şəhərində güclü külək müşahidə olunurdu. Və bununla bağlı öncədən Fövqəladə Hallar Nazirliyi artıq əhaliyə xəbərdarlıq etmişdi ki, yəni təhlükəsizliklərinin təmin edilməsi üçün xüsusən küləyin təhlükə yarada biləcəyi ərazilərdə olmasınlar, yəni özləri öz təhlükəsizliklərini təmin etsinlər. Lakin buna baxmayaraq, dünəndən etibarən Fövqəladə Hallar Nazirliyinin 112 zəng mərkəzinə artıq Bakı şəhərinin müxtəlif istiqamətlərindən küləyin yaratdığı fəsadlarla bağlı zənglər gəlməyə başladı. Bununla bağlı Fövqəladə Hallar Nazirliyinin xüsusi riski xilas etmə xidmətinin xilas etmə qrupları ərazilərə küləyin törətdiyi fəsadları aradan qaldırmaq üçün xilas etmə əməliyyatlarına başladılar və bugünə qədər də bu saatlara qədər də bu əməliyyatlar davam etdirilir. Nə qədər müraciət olub təxminən? Ümumilikdə, yəni müraciətlərin sayı barədə, yəni dəqiq məlumat, belə deyim də, əməliyyatlar hal-hazırda da davam edir. Yəni dəqiq statistik məlumat vermək, yəni biraz çətindir. Çünki belə deyim, bu dəqiqənin özündə də Nəsimi rayonunda, yəni əməliyyatımız davam edir. Ümumilikdə, yəni ondan artıq bu barədə əməliyyat məlumatı daxil olubdur. Yəni bunların içində belə deyim, ağacların avtomobillərin üzərinə aşması, yolların yəni aşaraq yolun bağlanması, nəqliyyatın hərəkətinə maneçilik törətməsi, binaların damlarında qəfəsliklərin külək tərəfindən, yəni insanların hərəkət üçün təhlükəli vəziyyət yaratması ilə bağlı məlumatlar daxil olubdur. Əlavə olaraq binaların yəni üzlüklərində kondisionerlərin, piltə daşlarının yəni külək tərəfindən yəni təhlükəli vəziyyətə gətirilməsi ilə bağlı məlumatlar daxil olur və bunlar dərhal aradan qaldırılır. Etiran bəy, Respublika ərazisində ümumiyyətlə hava şəraiti dəyişib. Bu baxımdan Bakını dediniz, digər ərazilərdən gələn xəbərlər nə yerdədir? Digər ərazilərdən də, yəni küləklə bağlı belə deyim də, məlumatlar daxil olubdur. Amma Bakı şəhəri qədər, yəni say baxımından Bakı şəhərindən çox azdır. Yəni Bakı şəhərinin cüzi hissəsidir də belə deyək. Aha, aydındır. Etiran bəy, nəzərə alsaq ki, bugün gün boyu artıq güclü külək davam edəcək. Bir daha tamaşaçıları xəbərdarlıq edək. Hansı qaydalara əməl etmək lazımdır ki, təhlükədən qaçmaq üçün? Biz Fövqəladə Hallar Nazirliyi olaraq əhaliyə xəbərdarlıq edirik ki, yəni güclü külək zamanı öz təhlükəsizliklərini təmin etmək üçün əsasən hündür mərtəbəli binalardan kənar gəzmələri, yüksək elektrik naqillərindən yüksək, yəni belə deyim, elektrik xətlərinin altında gəzməmələri, əsasən yəni dayanacaqların, yüngül konstruksiyalar, binaların və müvəqqəti yerləşdirilmiş tikililərin ətrafında olmamaları tövsiyə olunur. Əsasən də bu küləkli hava şəraitində bildiyiniz kimi yanğınların söndürülməsi biraz mürəkkəbləşdiyindən yanğın təhlükəsizlik qaydalarına riayət olunmaları etmələri yəni əhalidən xahiş olunur. Çox sağ olun, Ehtiram bəy. Təşəkkür edirik. Uğurlar arzuluyuruq. Deməli, Fövqəladə Hallar Nazirliyinin sektor müdiri Ehtiram Xəlilov birbaşa bağlantıda suallarımızı cavablandırdı. Belə qarlı havada, küləkli havada, yağışlı havada ən çox əziyyət çəkən əməkdaşlar elə Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarıdır. Ona görə də hər zaman işlərində uğurlar arzuluyuruq. Elə isti havalarda da, soyuq havalarda da fərq etməz. Düzdür. Bir xəbəri tamaşaçıların diqqətinə çatdıraq. İşğaldan azad edilən ərazilərdə aidiyyatı üzrə komissiyalar öz işlərini qurublar. Soydaşlarımıza vurulan ziyanın qiymətləndirilməsi işləri aparılır. Bunu Maliyyə Naziri Samir Şərifov deyib. Onun sözlərinə görə beynəlxalq məsləhətçilər də bu işə cəlb olunublar. Həmçinin Azərbaycana dəymiş ziyanın bərpa edilməsi ilə bağlı Ermənistana qarşı hüquqi iddialar da formalaşdırılır. Hansı ki, beynəlxalq məhkəmələrdə təqdim olunacaq həmin iddialar azad edilən torpaqlarda bərpa, yenidən qurma işlərinin həyata keçirilməsinin maliyyə tutumunun müəyyənləşdirilməsi işi də davam etdirilir. Bu arada elə
Samir Şərifovun başqa bir çıxışını da mən tamaşaçıların diqqətinə çatdırım. İndi müharibədə iştirak edib geri qayıdan insanlar həmişə bu sualı ünvanlayırlar, buna cavab axtarırlar ki, veteranlara müavinətlərin verilməsi məsələsinə yerdə qaldı. Nazirlər Kabineti müharibə veteranlarına müavinətlərin verilməsi ilə bağlı sənəd hazırlayır. Bu barədə reportaj açıqlamasında Maliyyə Naziri Samir Şərifov deyib, onun sözlərinə görə müavinətlərdə artımın olub-olmaması da həmin sənəddə öz əksini tapacaq. Bu deməkdir ki, biraz da səbirli olmaq faydalıdır. Nazirin digər bir açıqlaması isə deməli, bununla manatla bağlıdır ki, bildirib ki, Maliyyə Nazirliyi bilavasitə manatın məzənnəsinə təsir göstərən qurum deyil. Bunu Nazir Samir Şərifov bildirib. Manatın məzənnəsinə hər hansı təhdidin olub-olmaması ilə bağlı sualları cavablandırarkən bunu deyib. Bildirib ki, çalışırıq ki, büdcə xərclərin manatın ucuzlaşmasına xidmət etməsin. Bu baxımından Azərbaycan Mərkəzi Bankı ilə əlaqələndirilmiş siyasət aparırıq. 2022-ci ilin dövlət büdcəsinin xərcləri manatın hazırki məzənnəsi ilə götürülüb, deyə Nazir bildirib. Bu arada Daxili İşlər Nazirliyi İçəri şəhərin qədim qala divarlarının üzərinə məktəblərin qrafiklər çəkməsinə münasibət bildirib. Nazirliyin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev ARB 24-ün sorğusuna cavab olaraq bildirib ki, sözü gedən hadisə ilə bağlı polis əməkdaşları dərhal tədbirlər həyata keçirib və qala divarlarını yazan məktəblilərə xəbərdarlıq edilib. Qala divarlarının noyabrın 7-si saat 16 radələrində Səbayıl rayonu ərazisində yerləşən məktəblərin birinin 3 şagirdi tərəfindən yazılıb. Həmin şəxslər birlikdə mağazadan müxtəlif boyalar alaraq əraziyə gəliblər. Daha sonra məktəblilər qala divarlarında şəkillər, qrafiklər çəkib, müxtəlif yazılar yazıblar. Hadisədən sonra hər 3 şəxs valideynləri ilə birlikdə polis bölməsinə çağırılıb. Onlarla profilaktiki söhbətlər aparılıb. Xəbərdarlıq edilib. Daha sonra sərbəst buraxılıblar. Məktəblərin çəkdikləri şəkillərin mütəxəssislər tərəfindən divarlardan pozulması üçün tədbirlər görülür. Valideynlərə tövsiyə edirik ki, övladlarını Azərbaycanın tarixi abidələrinə hörmətlə yanaşmalarını təbliğ etsinlər. Daha bir xəbəri tamaşaçıların diqqətinə çatdıraq. Azərbaycanın qazandığı zəfər əsrə bərabər günüdür. Azərbaycanın əldə etdiyi zəfər regionda sabitlik və davamlı sülhün önünü açıb. Türk dünyasının birliyi üçün iqtisadi əlaqələrimizi daha da inkişaf etdirməliyik. Bunu Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu, Türk Şurası Xarici İşlər Nazirləri Şurasının İstanbulda keçirilən iclasında çıxışı zamanı deyib. Qardaş Azərbaycanın zəfər gününü ve bayrak gününü tekrar kutluyorum. Kıymetli dostlarım, Türk dünyasının birliği için ekonomik ilişkilerimizin daha da geliştirilmesi gerekiyor. Ekonomilerimizi birbirine bağlayabilmek için taşımacılık ve lojistik alanında işbirliğimizi güçlendirmeliyiz. Aksakalımız Sayın Binali Yıldırım, Meclis Başkanlığı, Başbakanlık, Ulaştırma Bakanlığı gibi önemli görevler üstlenmiş değerli bir ağabeyimiz. Hazar geçişi uluslararası Doğu-Batı ulaştırma koridoru Zengezur ile güçlenecek ve tüm Türk dünyasının refahına katkı sağlayacak. Bu katkıdan azami faydayı sağlayabilmek için aramızdaki ticareti daha da serbest hale getirmeliyiz. Bu amaçla tarife dışı önlemleri kaldırmalı, ikili ve transit geçiş belgelerini sorun olmaktan çıkarmalıyız. Bu amaçla bizlerin önümüzdeki süreçte özellikle Dışişleri Bakanlığı bakanları olarak çaba sarf etmemiz gerekiyor. Ve diğer ilgili kurumlarımızın çabalarını da koordine etmemiz gerekiyor. Kıymetli aksakalımız Binali Yıldırım'ın tecrübelerinden de faydalanacağız. Müzakereleri son aşamaya gelen uluslararası kombine yük taşımacılığı anlaşmasını da bir an önce imzalamamız gerekiyor. Davam edeyim. Deməli, bir məlumatı bölüşmək istəyirəm sizinlə. Dünyada qiymətlərin dəyişməsinə heç kim zəmanət verə bilməz. Bunu da Maliyyə Naziri Samir Şərifov jurnalistlərə açıqlamasında deyib. Azərbaycanda elektrik enerjisinin, təbii qaz tariflərinin, bəzi məhsulların bahalaşmasından danışarkən belə bir ifadəni işlədib. Bilirsiniz ki, Azərbaycana bəzi məhsullar xaricdən gətirilir. Bunların qiymətinə Azərbaycan hökuməti hansısa formada təsir edə bilirmi? Xeyr. Azərbaycana kommunal sahəyə aid olan idxal məhsullar var. Bu
istər-istəməz maya dəyərinin formalaşmasına təsir edir. Maya dəyəri bahalaşırsa, məhsulu satan şirkət də bunu satdığı məhsulun qiymətində əks etdirir deyə Samir Şərifov əlavə edib ki, biz ancaq mağazada rəflərdə, mən belə başa düşdüm ki, ancaq İdxal olunan məhsulların qiymətində artım görə bilərik, amma bəzi iddialara görə, alıcıların qeyd etdiklərinə görə, yerli istehsal olunan məhsulların da qiymətində artım müşahidə olunur. Hətta deyirlər ki, o qədər az-az artır ki, 1 qəpik, 2 qəpik. Bu sadəcə 15-20 qəpiyə çatanda görürsən ki, həmişə aldığın məhsul 10 manat yox, 12 manat misal üçün 20 qəpiymiş. Daha bir xəbər Bakı Metropoliteni ilə bağlıdır. Gələn il keçiriləcək futbol üzrə dünya çempionatı çərçivəsində bugün Bakı Olimpiya stadionunda baş tutacaq Azərbaycan-Lüksemburq oyununa görə Bakı Metropoliteni Koroğlu stansiyası gücləndirilmiş iş rejimində çalışacaq. Bu barədə Bakı Metropoliteni mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov bildirib. İndi qayıdaq külək məsələsinə. Külək güclü əsdi və bəzi binaların fasadlarında olan üzlüklər qopdu. Və əks tərəfə uçdu getdi. Hətta mən məlumat eşitdim, bilmirəm, dəqiqdir yoxsa yox. Deyir, elə konstruksiya olub ki, onun çəkisi 40-50 kilo olub. Külək onu bu binanın üzündən qopardı, atıb yola. 30-40 kilogram ağırlığında olan bir üzlüyüdən söhbət gedir. Rəhman, yadındadırsa ilin əvvəllərində də Səbay rayonunda Badamdar qəsəbəsində yeni yetmənin baş nahiyəsinə daş piltəsi düşmüşdü. Onda, o köhnə binadır. Yox, köhnə bina, həmin binada yaşayırdı yeni yetmə. Həmin yeni yetmənin başına daş piltəsi düşmüşdü və yeni yetmə həyatını itirmişdi. Onda köhnə binaların yaratdığı təhlükələrdən danışaq. Ümumiyyətlə, bu proses necə tənzimlənməlidir? Binaların istismar müddəti nə qədərdir və vaxt çatanda proses necə tənzimlənməlidir əslində? Məsələni ümumiləşdirib danışacaq. Ekspert Elnur Fərzəliyev qonağımızdır. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xoş gəldik. Buyur. Elnur bəy, bəli, Rəhman da qeyd etdiyi kimi, ümumiyyətlə, binaların istismar müddəti nə qədər olmalıdır? Azərbaycanda bildiyimiz qədəri ilə 50 illik, hətta 70 illik belə binalar var. Əslində, bu məsələ necə olmalıdır? İlk öncə belə bir aktual məsələni müzakirə etdiyinizə görə minnətdarlığımı bildirəm. Çünki bu məsələ, yəni bugünün problemi deyil, daima bununla bağlı müəyyən problemlər yaranır. Ümumiyyətlə, biz baxsaq, köhnə tikinti fonduna baxsaq, Sovetlər dövründən qalmış təxminən tikintisi istismar müddəti 50-60 ilə qədər nəzərdə tutulmuş, bugün yüzlərlə köhnə yaşayış binaları var ki, hansı ki onlar Xruşovka və s. Alman layihəli binalar adlandırır. Onların bəli, istismar müddətini bitiriblər. Lakin istismar müddətinin bitməsi o demək deyil ki, həmin binalar hamısı qəzalı olmalıdır. Biz bugün baxsaq, Avropa ölkələrinin mərkəzlərinə, mərkəz şəhərlərində demək olar ki, 16-17-ci əsrlərdən tikilmiş binalar var ki, günü bugünə qədər də həmin binalarda yaşayırlar. Yəni, həmin binalar baxımlı vəziyyətdədir. Yəni, binaların mütəmadi olaraq binalar baxımlı olmalıdır, binaların bünövrələri möhkəmləndirilməlidir, yenilənmişlər aparılmalıdır. Bizdə bununla bərabər tutaq ki, 100-dən artıq qəzalı vəziyyətdə olan köhnə binalar var ki, bunlar artıq sökülüb sıxılmalıdır paytaxt ərazisindən. Onunla bağlı daima problemlər yaşanır. İlin əvvəlində hansı ki, Batandaq qəsəbəsində köhnə 9 mərtəbəli binanın üzərindən Aqlay daş qopub bir yeni yetmənin üzərinə düşmüşdü. Və bugünkü küləkdə də biz baxsaq, bugün Bakının əksər yerlərində, ara küçələrində belə, hətta hündür mərtəbəli çox yaşayış binalarının belə dam örtükləri dağılıb tökülmüşdür həyətlərə. Ağacların sınması və digər problemlər bunlar nə ilə bağlıdır? Təbii ki, xırda təbii fəlakət deyə bu həmişə baş verir. Lakin buna daim hazırlıqlı olmaq lazımdır ki, hansısa bir bu cür problem yaranarsa, o fəsad törətməsin, fəlakət törətməsin. Biz köhnə yaşayış binalarına baxsaq, lap əvvəllər bu binalar baxırdı mənzil istismar idarələrinə, yəni bizim bildiyimiz JEK. Hansısa bir problem olanda həmin idarədən gəlib problemi aradan qaldırmağa çalışırdılar, hansısa bir vasitə ilə dəstək olurdular. Bugün demək olar ki, bu sahə parçalanıb. Var yeni tikili binalar, hansı ki binada ya komendant sistemi tərəfindən idarə olunur və yaxud sakinlərin özləri tərəfindən. Lakin köhnə binalara biz baxsaq, köhnə binalar sanki sahibsiz binalar kimi qalıblar. Çünki onların bir çoxlarının istismar müddətinin bitməsi, qəzalı vəziyyətdə olması, binaların böyük əksəriyyətində, hətta uzun illər əvvəllərdən böyük artırmaların olması, əlavə konstruksiya dəyişiklərinin olması, binaların özlərini artıq istismar müddətini bitirsə də qəzalı vəziyyətə gətirib çıxardı.
Çünkü istənilən bir tikinti işleri aparılan zaman, bir bina tikilən zaman onun eyni boyu, hündürlüyü, divar qalınlığı nəzərə alınır, ona uyğun bünövrə qazılı binalar tikilir. Lakin elə binalar var da, binaların sayı yüzlərlədir bugün paytaxt ərazisində ki, binaların özü boyda artırmaları var. Təbii ki, bu binalarda deformasiya uğramasına gətirib çıxardır, binanın hər an qəzalı vəziyyətdə olmasına gətirib çıxarır. Bugün bizdə şükürlər olsun ki, digər ölkələrə baxsaq bizdə zəlzələlər olmur, olsa da çox az sayda olur. Yəni, şəhərdən kənarda olur, bu bəzən dənizdə olur ki, əgər paytaxt ərazisində də zəlzələ baş verərsə, təbii ki, bu ciddi fəlakətə gətirib çıxa bilər. Çünki binaların istismar müddətinin bitirməsi bir tərəfdən, qəzalı vəziyyətdə olmaları digər tərəfdən və binaları qəzalı vəziyyətə gətirib çıxartmaq tamam farklı bir tərəfdir ki, bugün biz baxsaq, həmin köhnə istismar müddətini bitirmiş binaların böyük əksəriyyətin zirzəmləri qazılıb qeyri yaşayış obyektləridir və yaxud zirzəmləri bir hissəsində su basmış vəziyyətdədir. Bunun özü də artıq çox ciddi bir problemdir. Və digər tərəfdən binaların, təbii ki, buna tələbat var deyə belə olur. Əksəriyyətinin birinci mərtəbələrin qeyri yaşayış obyektlərində olması daşıyıcı divarların sökülməsində nəticələnir, əlavə artırmalar. Yəni, bu kimi səbəblər var ki, o səbəblər təbii ki, əslində olmamalı idi. Çünki tikintilər zamanı hansı binada qeyri yaşayış sahəsi olacaq, hansı binanın zirzəmisi qeyri yaşayış obyekti olacaq, bu binalar tikilməzdən əvvəl nəzərdə tutulur. Ona uyğun tikinti işləri aparılır. Və bugünkü mənzərə də binaların dam örtüyünün aşması və orada əsas digər problem də ondan ibarət ki, bir çox ərazilərdə ağaclar qırıldı, maşınlara çox ciddi zərərlər vuruldu. Təbii ki, binaların istismar müddəti olduğu kimi yaşıllıqların özünün bir ömrü var. Çünki biz o həmin sınan ağaclara baxsaq, bu sınan ağaclar daha çox köhnə tikililər, yəni köhnə 5 mərtəbələrin ərazilərində idi ki, orada o ağacların yaşı binalar qədər, binadan da artıqdır ki, o ağacların özü belə zamanla yenilənməli idi. Yəni, köhnə artıq bu ağac problem yarada bilərsə, təbii ki, onun yanından bir neçə yenisini əkib, onu təmizləmək olar ki, bugün sorta şirkətləri artıq çox ciddi bir zərərdən üzə qaldılar. Onsuz da təbii fəlakətlər, yəni dünənki küləy kimi küləylər çox əsmir. Yəni, sığorta tamam başqa bir mövzudur. Mən köhnə binalara tələbatın olması ilə bağlı da, köhnə binalarda olan mənzillərə tələbatın olması ilə bağlı da sizinlə danışmaq istəyərdim. İndi baxanda mənzil bazarında satışlara görürük ki, insanlar həmin binalardan alıcı kimi qaçmırlar. Meyillidirlər o binalardan ev almağa. Bəs niyə, nəyə görə? Daha əvvəllər köhnə binaların satışı daha sürətli idi, çünki onlara ipotek kreditləri verilirdi. Lakin artıq ipotek kreditləri belə, həmin 70-ci illərdən əvvəl tikilmiş binalara ipotek kreditləri verilmir. Və bu digər tərəfdən kreditlə ala bilən müştəriləri artıq bazardan uzaqlaşdırmış olur. Digər tərəfdən köhnə tikili binalarda biz baxsaq, əsasən yaşlı nəsil mərtəbələrinə görə hündür mərtəbələr getməmək üçün köhnə binalardan seçim edirlər. Və başqa bir tərəfdən biz baxsaq, köhnə binalar artıq istismar müddətini bitirmiş binalar zamanla sökülür. 2016-cı ilin Nazirlər Kabineti Nəşdədalı Salih Sərəncamı ilə pilot layihələrə start verildi ki, həmin bu qəzalı vəziyyətdə olan binalar sökülsün, yerində yeni binalar tikilsin. Bəzi müştərilər sadəcə yaşamaq üçün alırlar və bəzi müştərilər var ki, yatırım kimi, yəni bugün alır, bir müddətdən sonra həmin köhnə bina söküləcək, əvəzində yeni hündür mərtəbəli bina, böyük artıq kvadrat, sıfırdan təmir və burada qiymətdə 2 dəfəyə qədər artım olur. Tutaq ki, bugün hansısa bir Nərmanov rayonunun ətrafında 2 otaqlı bir köhnə layihənin qiyməti 80 min manatdırsa, o sökülüb onun yerində yeni tikili bina olanda həmin binanın, həmin mənzilin artıq qiyməti olur 140-150 min manat. Təbii ki, söküntü zamanı vətəndaşlara bina tikilib təhvil verilənə qədər kiray pulları da ödənilir, köçmə xərclər və digər xərclər və artıq kvadratura verilir ki, bu da yatırım üçün yəni əlverişli bir sahədir. Elnur bəy, bəs MTK-lar maraqlıdırlar mı bu cür binaları alıb yeni hündür mərtəbəli binalar tikmək? Onlara sərf edirmi bu? Daha əvvəl MTK-larda çox ciddi bir maraq var idi bu sahəyə. Və zamanla biz baxsaq ki, bugün artıq tikinti materialların qiymətlərində çox ciddi artımlar müşahidə olunur. Yəni, bu da tikinti xərclərinin artmasına səbəb olur. Digər tərəfdən biz baxsaq, bayaq qeyd elədiyim ki, binalardakı olan o böyük artırmalar
Bugün tutaq ki, köhnə tikili binanın bir otaqlının ümumi sahəsi 30 kvadrat, iki otaqlı 45, üç otaq 65 kvadrat. Tutaq ki, bu Xruşovka layihəli bir mənzilin kvadraturasıdır. Artıq çox binalar var ki, o binaların özündə çox böyük artırmalar olur. Artırmalar olduğuna görə vətəndaş daha böyük kvadrat istəyir. Bu da təbii ki, tikinti şirkətlərinə sərf eləmədiyinə görə, bax, bu cür binaların böyük əksəriyyəti artıq belə deyim, sökülməkdən kənarda qalıb. Çünki bu binalar köhnəlir, qəzalı ola bilər. Bunun üçün nə lazımdır? Bunu özəl sektor apardığına görə özəl sektorda bu sahəyə maraq yaratmaq lazımdır ki, bu proses daha sürətlə olsun və söküntüdən də əlavə, yəni özəl şirkətlər bunu söküb, tikirlər, sakinlərə mənzil verirlər və digər mənzilləri satıb qoyduqları xərci çıxardırlar. Bugün onlar üçün mən deyərdim ki, o qədər də ürək asan bazar deyil. Yəni, bazar, daşınmaz əmlak bazarı ürək asan olmadığına görə və vətəndaşlar daha çox hazır binadan mənzil almaq istədiklərinə görə artıq tikinti şirkətlərinə bu sahəyə maraq nisbətən azalıb. Təbii ki, marağı yüksəltmək olar, bu sahəni daha da inkişaf elətdirmək olar, hansı ki, tutaq ki, tikilməkdə olan binalara belə ipoteka krediti kimi güzəşli, az faizli kreditlərlə satışın icazə verilsə, təbii ki, satış surətlənər və bir çox insanlar üçün kreditlə mənzil almaq əl satan olar. Bəlkə şirkətlər üçün daha rahat olar və proses nəzərdə tutulandan daha tez bitər. Yəni, Bakıdan köhnə yaşayış binalarının sökülüb çıxarılması prosesi. Elnur bəy, bir də şəhərdə rastlaşdığımız hadisələrdən biridir ki, binanın üzlüyü yenilənir, amma bina əslində təhlükəli vəziyyətdədir. Yəni, o binada yaşamaq təhlükə ilə eyni dam altında yaşamağa bərabərdir. Yəni, üzlük dəyişilir, amma digər problemlər qalır. Əslində, bir istismar müddətini artıq başa çatdırmağa yaxın və yaxud da başa çatdırmış bir binanın yenidən qurulması təkcə üzlükdən mi ibarətdir, üzlüyünün dəyişdirilməsindən mi ibarətdir? Təbii ki, xeyir. Onları müvəqqəti format edirlər ki, şəhərin xarici estetik gözəlliyi itməsin. Çünki görsənən tərəf daha boyalanmış və yaxud aqlaylanmış formada olsa, biz onların əksəriyyətinin blok hissələrinə girəndə blok hissələri bərbat gündədir. Bünövri hissələr, zirzəmlərin böyük əksəriyyətində bərbat gündədir. Və ondan əlavə tikintinin özü, tutaq ki, orada istifadə olan daşın, simentin bir ömrü bitdiyi qədər onun içindən gedən ümumiyyətlə sanitar qovşaqlar var, borular var. Onlar da öz istismar müddətini bitiriblər. Yəni, yeniləmə prosesi ya tamamən olunmalıdır və yaxud sökülüb yenidə bir başqa binalarla əvəzləşməlidir. Təşəkkür edirik Elnur bəy, studiyamıza qonaq gəldiyiniz üçün maraqlı müzakirə oldu. Qeyd edək ki, studiyamızın qonağı Elnur Fərzəliyev idi. Maraqlı müzakirələr apardıq. Biraz daha müzakirə apara bilərdik, amma verilişimizin vaxtının bitməsinə çox az qalıb. Bu məqamda bir xəbəri tamaşaçıların diqqətinə çatdıraq. Toğanalı Kəlbəcər avtomobil yolunun Murov daxs hissəsindən keçən hissəsində hərəkətin təhlükəsizliyini təmin etmək məqsədi ilə yolun qardan və buzdan təmizlənməsi istiqamətində mütəmadi olaraq fasiləsiz işlər aparılır. Bu barədə Avtomobil Yolları Dövlət Agentliyi xəbər verir. Məlumata görə yolun təmizlənməsinin ümumilikdə 12 maşın, mexanizm və texnika cəlb olunub. Maşın, mexanizm və texnikaların ömər aşırımında fasiləsiz xidmətini təşkil etməyi, o cümlədən duz-qum ehtiyatlarının saxlanması ilə məqsədi ilə qayalıq ərazidə 40 min uzunluğunda tunel ambar tikilib, işçilərin isinməsi və istirahəti üçün xüsusi xidmət sahəsi də yaradılıb. Proqramımızın sonuna bir yoxsa iki dəqiqə vaxt qalıb. Deməli, Almaniya Bundestagı COVID-19-la bağlı yeni qərarlar qəbul edib, məhdudlaşdırıcı tədbirlərdən söhbət gedir. Eləyib yoxsa eləyir hazırda? Proses gedir, düzdür. Konkret indi nə danışdıqlarını biz sizə deyə bilmərik, amma Almaniya mətbuatına baxıram bu dəqiqələrdə. Məsələ ondan ibarətdir ki, son günlər Almaniyada koronavirusa yoluxma sayında ciddi artımlar var. Getdikcə vəziyyət daha da kritikləşir. İndi nə eləmək istəyirlər? Müxtəlif dövrlərdə ümumiyyətlə Almaniya koronavirusun ən geniş yayıldığı ərazilərdən biriydi. Elə indi də statistik məlumatlar sənin dediyin kimi pik həddədir artıq. Deməli, hazırda qış üçün, yəni gördüyünüz müzakirələrdə, deməli, qış üçün planlar təqdim edilir. Bir də vacib bir məsələ. O da müzakirə olunur ki, bu hazırda canlı izlədiyiniz məclisdə, daha doğrusu toplantıda, peyvənd olunmamışlar üçün daha çox məhdudiyyətlərə və peyvəndlərdə daha sürətli
nəticəyə nail olmaq istəyirlər. Yəni bunun üçün hazırda Almanya Bundestagında müzakirələr gedir. Yəni peyvəndlənmənin olması üçün məhdudiyyətləri artırırlar həmçinin. Yəni bilirsən necə? Misal üçün bizdə necə mollara buraxmırlar. Orada da bu sərt tədbirlərin sayını artırmaq istəyirlər. Ki insanlar peyvəndə cəlb olunmasın. Məcburən peyvənd vurdursunlar ki bunların sayı da azalsın. Və salam elə bu görüntüləri məncə yekunlaşdıraq. Proqramımızın birinci hissəsini də bitirək. Biz növbəti saatda daha fərqli, maraqlı istiqamətlərlə yenidən qonağınız olacaq. İkinci saatda görüşənədək.